Gəlirəm Naxçıvan deməli təhsilinə. Azərbaycan Respublikası Hesablama Palatası Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyində audit yoxlamasını yekunlaşdırıb. Bunu mən bir dəfə təxmin sizin diqqətinizə çatdırmışdım. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov bu yaxınlarda mətbuata açıqlamasında bildirmişdi ki, Təhsil Nazirliyində aparılmış yoxlamanın nəticəsi vəziyyətin əvvəlki illərdən ciddi fərqlənmədiyini göstərir. Yəni, yeni təhsil naziri ki var, əvvəl dedici kimi qoyulmuşdu, sonradan təhsil naziri təyin olundu. Hesablama palatası deyir ki, Vasit Talıbovun vaxtındakı qanun pozuntuları eyni davam eləyir. Yəni, 37 davam eləyir. Həmin korrupsiya, həmin rüşvətxorluq, həmin yeyinti, həmin niyyət, həmin məqsəd. Bu məsələ Naxçıvan Muxtar Respublikası Ali Məclisinin plenar və komitə iclaslarında da müzakirə olunub. Deputat Elman Cəfərli mayın 22-sində keçirilən plenar iclasda Nazirlər Kabinetinin ötənki fəaliyyətinə dair hesabatı müzakirəsi zamanı xüsusən komitə səviyyəsində Təhsil Nazirliyinin fəaliyyətinə dair qeydlərini bir daha səsləndirib. Bildiyimiz kimi, bunu niyə oxuyuram dostlar? Görün bu ağıllılar hansı metodu əl atıblar. Bildiyimiz kimi 2024-cü ilin 24 yanvar 1 aprel tarixləri arasında Azərbaycan Respublikasının Hesablama Palatası Naxçıvan Muxtar Respublikasının Təhsil Nazirliyində 2023-cü ildə nazirlik və tabeliyində olan qurumlar üzrə dövlət vəsaitinin və dövlət əmlakının istifadəsinin auditini aparıb. Artıq ştatların, uşaqların sayının şişirilməsi halları 2023-cü ildə də təkrarlanıb. Yəni, bugünkü təhsil naziri ki var, ha? Bugünkü təhsil naziri tələfinin atdığı addımları, yəni o ayağını götürüb bu qoyub. Audit palatası bunu deməkdir. Əgər onun elədiyi qanunsuzluq udursa, deməli bu adam da təhsil naziri qoyula bilməzdi. Bununki də qanunsuz. Yox, adamın atdığı addımlar hamısı qanuni idisə, onda o adam vəzifəsindən çıxarılmalı deyildi. O adam düzgün bir adam kimi, bundan əvvəlki təhsil naziri qalıb öz yerində, öz vəzifə səlahiyyətlərini icra eləməlidir. Amma xatırlayırsınız, mən bircə faktı vermişdim oradakı Naxçıvanda olan 300-dən neçədən yuxarı məktəb hər biri 4000 manatdan təhsil nazirinə ildə bir dəfə pul ödəyirdi. Bu bilirsiniz nədir? Bu rüşvət idi. Rüşvət. Hər məktəb 4000, bəzi məktəblər vardı 6000, bəzi məktəblər vardı 7000, 8000, o böyüklüyündən asılı idi. Bütün Naxçıvan Muxtar Respublikasında olan məktəblər ildə bir dəfə direktorlar orta hesabla 4-5000 civarında deməli təhsil nazirinə rüşvət verirdilər. Yığırdı toparlanırdı kloklara, yığırdı maşının bagajına, doldurulub göndərilirdi təhsil nazirliyinə. Təhsil nazirliyi də orada təbii ki öz payını götürmək şərti ilə Vasif Talıbovun payını aparıb çatdırırdı ki, onu da Vasif Talıbov müxtəlif vasitələrlə dollara çevirib Türkiyədəki banka yatırdırdı və yaxud da burada şirkətlər açırdı. Komitə iclasında bu məsələnin müzakirəsində Təhsil Nazirliyinin müavini də iştirak edirdi. Mən şəxsən həmin sualı ünvanladım. Aydın oldu ki, siniflərin komplekləşdirilməsində həqiqətən ciddi problemlər var. Maraqlıdır ki, bu problemlərin davam etməsi şüurlu şəkildə qəbul olunub. Təhsil Nazirliyinin müavini mənim şagirdlərin sayının şişirilməsi gərək olmadığı qanunvericiliyə təlimata uyğun olmadığı halda siniflərin yaradılması və ya açılması məsələsinə niyə göz yumulu? Sualıma belə cavab verdi ki, onları ləğv etsək, 300-ə qədər müəllim işsiz qala bilər. Nazir müavini dedi ki, onlar bu məsələni Azərbaycan Respublikasının Maliyyə Nazirliyi, Elm və Təhsil Nazirliyi ilə şifahi şəkildə razılaşdırıblar. Fikir verin, konkret olaraq deməli, nazirlikdə cinayət hadisəsi baş verir, dövlətin əmlakı pulu mənimsənilir, dağıdılır və bundan Azərbaycan Respublikasının Maliyyə Nazirliyində xəbəri olur. Və bundan Emin Əmrullayevin, yəni Elm və Təhsil Nazirliyinin də xəbəri olur. Güvən, nə? O vaxtı Təhsil Nazirinin mavini, indiki Təhsil Nazirinin Naxçıvanda birbaşa Nazirlər Kabinetinin mavininə deyir ki, mənim üstümə yıxma bunları. Bunları eləyən kimdir? Bunları eləyən Azərbaycan Respublikasının Maliyyə Nazirliyi ilə Təhsil Naziri Emin Əmrullayev. Mən kiməm ki, onlara dedim, ləğv edim, dedilər, eləmə. Saxla. Razılaşdırılıb bu deməkdir. Amma göründüyü kimi, Hesablama Palatası şifahi razılaşmalarla işləmir. Azərbaycan Respublikasının qanunvericiliyi əsasında işləyir. Mən özüm də ixtisasca müəlliməm. Bizim müəllimlərin işsiz qalması heç bir şəkildə düzgün deyil. Buna da əminik ki, həmin 300 müəllim işə götürülərkən onlara saxta siniflər açılması, şagirdlərin sayının şişirilərək
onlara dərs saatı verilməsi məsələsi gündəlikdə olmayıb. Elvan Cəfərli bildirib. Göründüyü kimi Naxçıvan Muxtar Respublikasının Təhsil Nazirliyində ciddi qanun pozuntularına yol verilib, hüquq mühafizə orqanlarında aparılan araşdırmalardan sonra həbslər ola bilər. Ay oldu ha, birdən olar, bizim xəbərimiz olmaz. İndi nə baş verir dostlar? Deməli, Təhsil Nazirliyində bu qanunsuzluqlar aşkar ediləndən sonra Muxtar Respublikasının Təhsil Nazirliyi may ayında deməli toparlanır, belə qərar verir ki, itirilən pulları kompensasiya eləmək üçün müəllimlərin dərs saatını aşağı salsınlar və oradan götürdükləri qazancla o itirilənləri kompensasiya eləsinlər. Təxmini mən bu cür eşitmişəm. Amma bunu eşidən müəllimlər may ayında bir toplantı keçirdilər. Baxın dostlar, həmin videonu indi mən sizə təqdim edəcəm. Deməli, müəllimlər toparlanırlar, etiraz aksiyasına başlayırlar ki, bizim dərs saatlarını siz azalda bilməzsiniz, nəyə bilməzsiniz, güya etiraz edin müəllimlər. Bundan dolayı da Təhsil Nazirliyinin nümayəndəsi etiraz aksiyasından qorxuya düşür, çünki təzə edilər, qorxulur da ki, bir dənə Təhsil Nazirliyi kimi bunları sonra təsdiq eləməzlər və yaxud da bunlara problem çıxar. Ona görə nə edilər? Həmin videonu səsinə varsa səsinə göstər. Deməli dostlar, bu toplantıda Təhsil Nazirliyinin nümayəndəsi fikir müəllimlərə deyir ki, narahat olmayın, heç bir şey olmayacaqdır, heç bir dəyişiklik olmayacaqdır, hər şey yerli yerində qalacaqdır. Və müəllimləri yola salandan sonra arxada başlayırlar qərar verməyə. Sən saydığı usay, gör fələhinə sayar. Deməli, mənə zəng eləyən müəllimlər, Naxçıvan Muxtar Respublikasından bir çox müəllim, mənə bildirdilər ki, Vüqar müəllim, bu məsələni siz ölkə ictimaiyyətinin diqqətinə çatdırın. Bəli, burada baş naziri mavini təhsil nazirinə irad bildirir. Görə şişitmələr var, siniflərin sayının çox olması göstərilir, uşaq şagirdlərin sayının çox olması göstərilir, digər şeylər göstərilir. Var. Amma müəllimə nə deyir? Müəllimə deyir ki, Vüqar bəy, deməli, bizim dərs saatlarımızı aşağı salmaq üçün nə edirlər? Məsələn, ingilis dili, alman dili, rus dili, fransız dili, müxtəlif dillər keçirir də. Ondan sonra bədən tərbiyəsi, əmək dərsi, ondan sonra bir çox dərslər var ki, bunlar deməli ikiyə bölünməlidirlər. Deyir, siniflərin çoxsunda, məsələn, sinifdə deyir, 30 uşaq var, müəllimə deyir. Deyir, qoy müəllim, bax, 30 uşaq var. 30 uşağım mən 45 dəqiqədə necə hazırlaşdırım? Təbii ki, bu qanun da göstərir ki, 20 uşaqdan yuxarıdırsa, sinif bölünməlidir ki, siyə. Yəni, 2 müəllim dərs deməlidir. Deyir, ancaq bunlar nə edirlər? Bunlar indi həmin o 30 uşağı saxlayırlar bir sinifdə, bizim dərs saatlarımızı azaldırlar və bundan dolayı həm bizim əmək haqqımız aşağı düşür, həm də dərsin keyfiyyəti aşağı düşür. Yəni, mən bunu, niyə Fuad Nəcəflinin də şəkilini qoymuşam oraya? Fuad Nəcəfli bu şeylərə bir diqqət eləsin, bir gözünü açsın, bir baxsın zəhmət olmasa. Görsün ki, Naxçıvanda nə baş verir? Baxsın, görsün bir. Görsün, nə baş verir Naxçıvanda? Deməli, bir məlumat da var burada, indi onu mən sizin diqqətinizə çatdıracaq. Məsələn, burada müəllimə yazır mənə ki, beləliklə, dərs saatları azalacaq. Məsələn, əgər bir məktəbdə 100 saat ingilis dili var isə, indi 50 saat olacaq ki, bu da müəllimlər arasında bölünəcək.